придут война. Ложная провокация, спросите у них. Русия сульх мәрамлыларының рәхбәрі генерал Рустам Мурадов Ermənistan hökumətini provokasiyada ittiham edib. Kanal 13 xəbər verir ki, o erməni əsirlərinin dünən Bakıdan geri qaytarılması məsələsini doğru olmadığını bildirib. Bu saxta provokasiyadır. Onlardan soruşun. Onlar əhalini çaşdırırlar. Əsirlərin qaytarılması planlaşdırılmamışdı. Bu sadəcə Bakıya işgüzar səfər idi. Qeyd edək ki, dünən erməni hərbi əsirləri gətirməli olan təyyarə Bakıdan İrəvana boş gəlib. Bununla bağlı erməni mediası freenews.am istinadən məlumat yayıb. Məlumatda deyilir ki, Rusiya sülh məramlı kontingentinin komandanı general-leytenant Rüstəm Muradov təyyarədə tək olub. Bundan əvvəl isə baş nazirin mətbuat katibi Mane Gevorkyan faster.am açıqlamasında bir qrup hərbi əsirin qaytarıldığı barədə xəbəri təsdiqləmişdi. Один вопросик только про военных. Почему вы должностные лица Армении вчера заявляли, что придут война? Ложная провокация. Спросите у них. Они вводят заблуждение населения. И не было запланировано? Не было. Это был обычно простой рабочий визит. А сейчас вы едете к Пашиняну на встречу, я правильно понимаю? Не комментирую. Все, спасибо. Не комментируете. Спасибо.